Gədəbəydəki insident Milli Məclisdə müzakirəyə çıxarıldı. Deputatlar baş verənlərə necə reaksiya verdilər? Az sonra bu barədə daha ətraflı məlumat olacaqsınız, dəyərli tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun. Xəbərlərin 15 buraxılışı ilə qarşınızdayıq. Studiyada Jalə Ədilovadır. Anonslarımıza diqqət edək, daha sonra təfsilatı ilə. Gədəbəydə baş verən insidentin təşkilatçıları kimlərdir? Millət vəkili adları açıqladı. Titanika baxmağa gedənlərin ölüm səbəbi bilindi. Ekspedisiyanı təşkil edən şirkət gizlinləri ortaya çıxardı. Dənizdə batan gənclərin meyitləri tapıldı. Buzovnadakı hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yaydı. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Bugündən Azərbaycanın beynəlxalq hava limanlarından İran vətəndaşlarına viza verilməsi dayandırılır. Yayılan məlumat Xarici İşlər Nazirliyindən Baku TV-yə təsdiqlənib. Xəbərə görə Azərbaycana səfər edəcək İran vətəndaşlarının öncədən asan viza almaları və ya Azərbaycanın Təbrizdəki baş konsulluğundan viza əldə etmələri xahiş olunur. Xəbər verdiyimiz kimi Avropa Şurası Parlament Assambleyasında Azərbaycan əleyhinə qətnamə qəbul edib. Bununla da təşkilat hələ də ikili standartdan çıxış etdiyini bir daha yəni şəkildə ortaya qoyub. Azərbaycanın erməni əsilli vətəndaşların sərbəst giriş çıxışını təmin etməsi ilə vəziyyətin normallaşmağa doğru getdiyini görən separatçılar və onların hamiləri bu məsələni Assambleyanın gündəminə gətirməklə sülh prosesinə növbəti zərbəni endirdilər. Avropa Şurası Parlament Assambleyası yay sesiyasının gündəliyinə təcili müzakirə üçün Laçın yolu vasitəsilə sərbəst və təhlükəsiz girişin təmin olunması məsələsi daxil edilib. Assambleyanın bu cür qızışdırıcı bəyanat yayması hər şeydən əvvəl Azərbaycanın daxili işinə qarışmaq, digər tərəfdən isə separatçıları növbəti təxribata sürükləmək mahiyyəti daşıyır. Təşkilatın belə bir açıqlama ilə çıxış etməsi həm də Qərb institutları vasitəsilə sülh gündəliyi çərçivəsində keçirilən üç tərəfli görüşləri heçə anlamına gəlir. Bizim ölkəmizin daxili işlərinə müdaxilə etmək, ölkəmizdə erməni vətəndaşlarının siyasətimizi özümüzün müəyyənləşdirməyimizə manisilik törətməklə bərabər, həm də bölgədə sülhün təhlükəsizliyi maraqlarına cavab verməyən bir addımdır. Ona görə də biz Avropa Şurasında, Parlament Assambleyasında planlaşdırılan bu müzakirələri ikili standart çərçivəsində baş verən hadisə kimi qiymətləndiririk. Qərb təşkilatları ermənilərə sülh və sabitlik naminə separatçı meyillərdən əl çəkmək üçün təzyiq etməyə əvəzinə Azərbaycanın legitim hüquqlarına kölgə salır. Bölgədə sülhə təhdid yaradan, iqtisadi mexanizmlərin inkişafına əngəl törədən Ermənistan olduğu halda Avropa Şurasının Parlament Assambleyası anti-Azərbaycan mövqeyi sərgiləyir və bununla da qərəz yuvasına çevrildiyini bir daha göstərir. Bu məsələnin gündəliyə salınması xaricdəki ermənipərəst dairələrin işidir. Onlar Azərbaycanın mənfi imicini yaratmaq, Azərbaycanda görülən işlərə kölgə salmaq, Azərbaycan öl ərazi bütövlüyünü təmin etməsinə mani olmaq üçün bu siyasi addım atırlar. Ancaq bununla belə məsələnin müzakirəsi Azərbaycan üçün hər hansı bir narahatçılıq doğurmayacaq. Laçın dəhlizinin təhlükəsiz və sərbəst fəaliyyətinə mani olan ilk növbədə Ermənistandır. Ermənistan, Azərbaycan ərazisində yaşayan erməni sakinlərinin sərbəst hərəkətinə təhlükə yaradır və bütün bu sualların cavabını ilk növbədə Ermənistan verməlidir. Aydındır ki, Avropa Şurası Parlament Assambleyasının mövqeyi neçə illərdir ölkəmizə qarşı yürüdülən ikili standartlar tendensiyasının davamıdır. Əks halda 30 il Ermənistanın cinayətlərinə susan, heç bir tutarlı tədbir görməyən təşkilat nə üçün məhz indi tələsməyə başlayıb? Rusiya Ermənistanda təlimlərə başlayıb. Aviasiya qüvvələrinin dağlıq ərazilərdə keçirdiyi təlimlərdə rus pilotlar müxtəlif tapşırıqları yerinə yetiriblər. Rusiya Silahlı Qüvvələrinin Cənub Hərbi Dairəsinin Ermənistandakı hərbi bazasının aviasiyası dağlıq ərazidə təlim uçuşları həyata keçirib. Bu barədə Cənub Hərbi Dairəsinin mətbuat xidməti məlumat yayıb. Təlimlərdə Mi-8, MTV-5 hərbi nəqliyyat və K-52 kəşfiyyat hücum helikopterlərinin ekipajları və MiG-29 çoxməqsədli əməliyyat taktiki qırıcılarının pilotları dağ-dərə ərazisində müxtəlif tapşırıqlar yerinə yetiriblər. Məlumata görə, təlimdə həmçinin 180-dən çox uçuş və mühəndis texniki heyət, eləcə də 40-a yaxın hərbi və xüsusi texnika iştirak edib.
Davam edirik. Gedəbəyin Söyüdlü kəndində baş verən insident parlamentin bugün keçirilən plenar iclasında əsas müzakirə mövzularından olub. Millət vəkili Elman Nəsirov hadisələrin kənardan təşkil edildiyini bildirərək adları açıqlayıb. Mətbuatda, sosial şəbəkələrdə yazırlar ki, birdən-birə Gedəbəyin Söyüdlü kəndində belə olaylar yaşandı. Əvvəl onu qeyd edeyim ki, birdən-birə heç nə olmur. Proseslər təşkil edilir, proseslər idarə olunur və biz sadəcə nəticəsini görəndə bizə elə gəlir ki, daha doğrusu bizə deyil, o sosial şəbəkələrdə yazan şəxslərə elə gəlir ki, bu güya ki, birdən-birə baş verib. İndi artıq üstündən bir neçə gün keçdikdən sonra hadisələrin əsl mahiyyəti üzə çıxmaqdadır. Məlum olur ki, hadisə baş verməmişdən bir müddət öncə yaz yerində gəlib bir yaz tədbirində iştirak etmək üçün Rusiyadan iki nəfər, Aqil, Allahverdiyev və Etibar Cabbarovlu şəxslər gəliblər. Bu məqsəd üçün pul toplayıblar və indi yaşanan hadisələrlə bağlı pul təşkil eləyiblər. Kimin nəyə gücü çatır, imkanlı adamlara, imkansız adamlara, kimin nəyə gücü çatır, vəsait toplayın ki, Söyüdlüdə baş verən bu hadisələr baş versin. Eyni zamanda təəssüf üçün qeyd edirəm ki, bu prosesə digər şəxsləri də cəlb edə biliblər və o şəxslər ki, hələ vaxtı ilə vəzifədə tutublar, məsələn, Salih Rüstəmovun adı çəkilir, vaxtı ilə elə həmin yerdə rayonda icra başçısı olub. Eyni zamanda keçmiş millət vəkili Nazim Məmmədovun adı qeyd olunur ki, onlar da birbaşa və dolayısıyla Söyüdlü kəndində yaşayan bu hadisələrin təşkilində iştirak ediblər. Və eyni zamanda indi istintaq gedişatında digər adlar və familiyalar da, soyadlar da yaranmağa başlayır. Yəni, bütün bunlar onu göstərir ki, məqsəd yönlü şəkildə, planlı şəkildə Söyüdlü kəndində yaşanan polis ilə bir qrup sakin arasında yaşanan bu təxribatın əsası qoyulub və sakinləri təxribata cəlb eləyiblər. Bir çoxu bəlkə də onun mahiyyətinə tam varmadan bu prosesə qoşulublar. Və eyni zamanda qeyd edirəm ki, Azərbaycan polisi ilə bağlı da sosial şəbəkələrdə çox təhqiramiz ifadələr işlədilir. Buna heç bir halda yol vermək olmaz. Söyüdlüdəki hadisədən istifadə edib öz məkirli niyyətlərini həyata keçirməyə çalışan şəxslər və dairələr var. Bunu isə deputat Elnur Allahverdiyev deyib. Millət vəkilinin sözlərinə görə burada əsas hədəf xalqla dövləti qarşı-qarşıya qoymaqdır. Gedəbəy rayonun Söyüdlü kəndində baş vermiş hadisədən hər birimizin kifayət qədər məlumatı var. Bu kimi olaylar istənilən cəmiyyətə xas haldır və dövlətin də əsas funksiyası onu qanun çərçivəsində çözmək, yoluna qoymaqdır. Ancaq təəssüf ki, hər birimizi narahat edən fakt ondan ibarətdir ki, yaşanan olaydan istifadə edərək öz məkirli niyyətlərini həyata keçirən şəxslər və dairələr var. Açıq görünür ki, onların qarşısındakı əsas hədəf vətəndaşla polisi, xalqımızla dövlətimizi üz-üzə qoymaq, nifaq salmaqdır. Şübhə yoxdur ki, onların bu məqsədləri həmişəki kimi gözlərində qalacaq. Çünki Azərbaycanda dövlətlə xalqı, cəmiyyətlə onu qoruyan hüquq mühafizə orqanlarının bir-birinə bağlayan tellər güclüdür və sarsılmazdır. Bunun bizim müasir tariximizdə kifayət qədər misalları və nümunələri var. Təəssüf ki, təkrarlanıram, hazırda əsas etibarilə sosial şəbəkələrdə məsuliyyətsiz, qızışdırıcı şərhlər yazan şəxslər bəzilərini buna sövq edən dairələrin əsas məqsədi də məhz budur. Əgər polis əməkdaşı səlahiyyətlərini aşıbsa, təmkin göstərməyib, icazə verilənən artıq sərtlik nümayiş etdiribsə, o mütləq qanun və təlimatlara əsasən ya cəzasını alacaq, ya da onu bu davranışına görə barəsində müvafiq ölçü götürüləcəkdir. Hər bir evdə, ailədə, kollektivdə olduğu kimi polisdə də səhv edə bilən əməkdaşlar var. Cəmiyyətimiz bilməlidir ki, hər kollektivdə səhvə yol verən əməkdaşın əməllərinin qiymətini verilməsi öz qaydası mövcuddur. Bu baxımdan mən cəmiyyətimizin həm bir millət vəkili, həm də vətəndaş olaraq diqqətli, ayıq-sayıq olmağa səsləyirəm. Buraxılışımız davam edir. Səhər saatlarında Bakıda 5 mərtəbəli yaşayış binasında yanğın olub. Hadisə yerindən sakinlər təxliyə edilib. Paytaxtın Yasamal rayonu İnşaatçılar prospektindəyik. Burada səhər saatlarında
5 mərtəbəli yaşayış binasının dam örtüyündə yanğın başlayıb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi, texnikası cəlb olunur. Burada təhlükəsizlik məqsədi ilə binanın sakinləri təxliyə edilib və bir də yanğının söndürülməsinə maneə olmasın deyə binanın qarşısındakı inşaatçılar prospektinin bu hissədən keçən hissəsində avtomobillərin hərəkətə müvəqqəti olaraq məhdudiyyət qoyulub. İş yerim də orada, bura rəssamlar binasıdır. Emlat xanım düz elə onun üstündə pajarını dururlar indi. İlkin məlumat varmı, versiyə ehtimal varmı, nə baş verir, nədən baş verir? Bilmirəm valla, çardaqda nəsə yanıb məncə. Necə oldu, nətər baş verdi, nə vaxt baş verdi? Gecə vaxtı, gecə səhərə yaxın. Bilirsiniz, orada lükular var dama çıxmağa. Burada cürbəcür bomcular qalxırdılar, orada qalırdılar. Orada nəsə yandırıblar gecə və ondan yangın baş verir. Təxminən bir saatlik, saat yarımlıq belə deyək, bir mübarizədən sonra yanğın məhdudlaşdırıldı və hazırda isə binanın dam örtüyündə müvafiq soyutma işləri aparılır ki, yenidən yanğın belə deyək alovlanmasın. Yanğının hələlik baş vermə səbəbləri məlum deyil. Lakin bir qədər əvvəl biz burada yaşayan sakinlərlə həm söhbət olduq. Sakinlərin sözlərinə görə binanın dam örtüyündə belə deyək tüfeyli həyat yaşayan bir qadın yaşayırmış və sakinlərin ehtimalına görə onun orada etdiyi hər hansı bir iş səbəbindən də bu yanğın baş verə bilər. Bizim binaya bura 2-3 nəfər narkoman deyim, avara deyim, bir qadın, 2 kişi. Çoxdandır, bir aya yaxındır onlar bizim blokun. Bəlkə də çox. Biz görəni bir aydır. Bizim bloka əşyaların qoyur, şprislər tapırıq, alt paltarını necən tapmışıq. Pajarı o eləyir. O qadını tapsaq, ya bir qız, iki oğlandır. Yanğın nəticəsində hər hansı xəsarət alan yoxdur və xoşbəxtlikdən yanğın evlərə də keçmir. Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən briqadalarının apardığı mübarizə nəticəsində yanğının evlərə keçməyinin belə deyək qarşısı alındı. Yanğınla əlaqədar əraziyə Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev də gəlmişdi və o da görülən işlərlə yerində tanış olmuşdu. Yanğına ümumilikdə 18 əsas və xüsusi texnika cəlb olunub və 90 nəfər şəxsiyyə. Bina, yanan binanın əsas hissəsi binanın dam örtüyüdür. Bina 5 mərtəbəlidir. Onun 4 mərtəbəsi yaşayış üçün nəzərdə tutulub. 5-ci mərtəbəsi isə sonradan tikilmədi və dəhliz tiplidir. Orada əvvəllər emalatxanalar fəaliyyət göstərib, rəssamların emalatxanası. Sonradan müəyyən otaqlar orada özəlləşdirdikdən sonra qarışıq formada fəaliyyət göstərib. Yəni, yaşayış da olub, emalatxanalar da faktiki indi bu saat hal-hazırda fəaliyyət göstərir. Deməli, yanğının ümumilikdə binanın dam örtünün sahəsi 1640 kvadrat metr təşkil edir. Onun 840 kvadrat metri yanğına məruz qalıb, digər hissəsi 760 kvadrat metri isə mühafizə olunur. Onunla yanaşı aşağı mərtəbələr, emalatxanalar və s. digər otaqlar hamısı mühafizə olunur. Yanğın saat 9:29 dəqiqədə tam söndürülür. Yanğın səbəbini müəyyən istintak qrupu və ekspertlər işlədikdən sonra müəyyən olunacaq. Bakı aeroportunda sıxlıq yaranıb. Səbəb isə Naxçıvan olan reyslərin təxirə salınmasıdır. Məsələ ilə bağlı Azərbaycan hava yollarından açıqlama verilib.
Ötən gündən hökm sürən əlverişsiz hava şəraitinin Naxçıvanda bugün müvəqqəti olaraq yaxşılaşması ilə əlaqədar olaraq Azərbaycan Hava Yolları dünəndən etibarən təxirə salınmış 4 reys həyata keçirib, gecikmiş C2-267 reysinin sərnişinləri Bakıdan Naxçıvana saat 10:40-da yola salınıblar. Bu marşrut üzrə digər gecikmiş reyslərin sərnişinlərinə uçuş vaxtı haqqında əlavə məlumat mümkün olduğu təqdirdə veriləcək. Meteoroloqların proqnozuna görə Naxçıvanda hava şəraiti gündüz saatlarında yenidən pisləşə bilər. Bununla əlaqədar olaraq azal sərnişinlərdən reysinin yola salınması ilə bağlı məlumat gözləməyi və daha sonra hava limanına gəlməyi xahiş edir. Gecikmiş reyslərlə bağlı aktual məlumatı aviaşirkətin rəsmi sosial şəbəkə hesablarında və kütləvi informasiya vasitələrində əldə etmək, həmçinin call center ət işarəsi azal az elektron poçt ünvanı vasitəsilə əlaqə saxlamaq mümkündür. İyunun 28-i və 29-u ölkəmizdə Qurban Bayramı qeyd olunacaq. Hər il olduğu kimi bu ildə müxtəlif ərazilərdə satış və kəsim məntəqələri fəaliyyət göstərəcək. Əməkdaşımız Xəyal Süleymanlı saylı günlər qaldığından vətəndaşları maraqlandıran suallara cavab tapmağa çalışıb. İzləyək. Qurban bayramına sayılı günlər qala ölkənin müxtəlif istiqamətlərində, kəsim satış məntəqələrində canlanma müşahidə olunur. Qeyd etmək istəyirəm ki, ümumilikdə 138 ünvanda təşkil olunacaq satış kəsim məntəqələrinin 80-ində həm satış, həm kəsim, 46-sında sadəcə satış, 12-sində isə sadəcə kəsim işi həyata keçiriləcək. Vətəndaşlarımız xidmətlərdən yararlanmaq üçün 8-dən axşam 8-ə qədər ünvanlara müraciət edərək xidmətlərdən yararlana bilərlər. Əlavə olaraq ünvanlar barədə məlumat əldə etmək istəyən vətəndaşlarımız isə qurbanlıq.satış.az saytından əlavə məlumat əldə edə bilərlər. Müəssisəmiz gün ərzində 150 baş iri boynuzlu, 500 baş xırda boynuzlu kəsməyə qadirdir. Bizdə kəsilən heyvanlar hamısı Qida Təhlükəsizliyi Agent tərəfindən müayinə olunur. Sağlam heyvanlar yalnız kəsimə buraxılır, həm çıxışda, həm girişdə qida təhlükəsizliyi tərəfindən müayinə olunur. Artım məsələsinə gələndə qiymət artımı hələ ki yoxdur. Quzu əti 17 manat, dana əti 14 manatadır hal-hazırda. Kəsim qiymətdə iri boynuzlu 30 manatdır, xırda boynuzlu 8 manat. Həmin heyvanı gətirib kəsdirmək istəyir vətəndaş. Bunun üçün Qida Təhlükəsizliyi Agentliyi bildirirsiniz ki, yoxlamalar aparır. Bəs vətəndaşın gətirdiyi o heyvanı necə yoxlayacaq? Ümumiyyətlə, həmin vətəndaşın gətirdiyi heyvan əvvəlcədən forma 1 ilə təmin olunur. Heyvanın sağlamlığına forma 1 alınır. Onunla da bizim məntəqəyə bütün heyvanlar vətəndaş tərəfindən gəlir, kəsir, götür, aparır. Göran boyda fərdi yaşayış evlərinin birində yanğın baş verib. Hadisə nəticəsində 64 yaşlı qadın tüstüdən zəhərlənərək həyatını itirib. Göranboyda iki mərtəbəli evdə yanğın olub. Hadisə rayonun Nizami kəndində Bahadur Cəfərova məxsus mənzildə baş verib. Gecə saatlarında birinci mərtəbədən başlayan alov tez bir zamanda ətrafa yayılıb. Hadisə yerinə yanğın söndürənlər çağırılıb. Alov söndürülsə də ev sahibinin anası 64 yaşlı Maya Yusubova tüstüdən zəhərlənərək dünyasını dəyişib. Durduq, elə köməkləşi söndürmək istəyirdi. Nətədir, anırı dəri alov dağıdı. Artıdır. Qafını açdım ki, bir hərəkət edə bilək də, hava qəbul edə bilək. Sonra bir də geri qayıtmaq istəyəndə elə bir təzadan bir üzümə bir tüstü vurdu ki. Həyat yollaşırız da dünyasında işin? İndi hə, o da elə tüstüdən də bu oldu, çıxardanmadı. Hadisənin baş vermə səbəbləri araşdırılır. Xəbər verdiyimiz kimi Buzovna çimərliyində bir neçə gün öncə bədbəxt hadisə baş verib. Dənizdə batan gənclərin cəsədlərini 3 gün sonra dalğalar sahilə çıxarıb.
3 gün öncə Buzovna çimərliyində batan 23 yaşlı İskəndər Əhmədov və 22 yaşlı Samir Əhmədlinin meyidləri tapılıb. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən sudan çıxarılan meyidlər adiyyatı üzrə təhvil verilib. Xatırladaq ki, gənclər 3 gün əvvəli iyunun 20-sində batıblar. Axtarış işlərinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidməti və xüsusi riskli xilas etmə xidmətinin qüvvələri cəlb edilmişdi. Və sonda Titanika baxmağa gedənlərin indi özləri tarixə çevrildi. 3 gündə axtarışları davam edən turistlərin olduqları Titan gəmisinin patladığı məlum olub. Bununla da ekspedisiyanı təşkil edən Okean Gate şirkəti başda öz direktoru olmaqla müştərilərini və etibarını da itirmiş oldu. Amerika Birleşmiş Ştatları sahil mühafizəsi Titanika baxmağa gedən turistlərin öldüyünü təsdiqləyib. İyunun 18-də dalış başlayandan təxminən 1 saat 45 dəqiqə sonra yoxa çıxan sualtı qayığın ekipaj üzvlərinin ölüm səbəbi məlum olub. Bu barədə Batiskafın sahibi olan OceanGate Expedition şirkəti məlumat yayıb. Gözlənildiyi kimi sualtı qayıqda içəriyə doğru patlayış baş verib. Suyun təzyiqindən batiskaf batmış gəminin qəzaya uğradığı yerdən 487 metr aralıda banka kimi sıxılıb. Bunu Titanikdən 200 metr aralıda uzaqdan idarə olunan sualtı qayıq tərəfindən tapılan qalıqlar sübut edir. Qeyd edək ki, sualtı qayıqda Action Aviation şirkətinin sahibi, Britaniyalı milyarder Hamish Harding, Pakistanlı iş adamı Şahzadə Davud və oğlu Süleyman Davud, OceanGate-in qurucusu və baş direktoru, sualtı qayığın sahibi Stockton Rush və Fransız sualtı pilotu Paul Henry Nargeolet olub. Essentially, we found five different major pieces of debris that Titanın qalıqları olduğunu bildirən 5 fərqli fraqment tapdıq. Tapdığımız ilk şey qayığın burnu idi. Daha sonra içəridə böyük bir dağıntı sahəsi tapdıq. Bu, fəlakətli hadisənin olduğunun ilk göstəricisi idi. Qısa müddətdən sonra isə ikinci, daha kiçik dağıntı sahəsi tapdıq. Amerika Birleşmiş Ştatları Sahil Mühafizəsi Xidmətinin kontradmiralı John Mauger hadisə sonrası açıqlamasında axtarışların və araşdırmaların davam edəcəyini açıqlayıb. Xatırladaq ki, OceanGate 2021-ci ildə Titanika ekspedisiyalar təşkil etməyə başlayıb. Sualtı qayıqda bir yerin qiyməti $250,000 olub. Ümumilikdə bu illər ərzində 60-a yaxın müştəri və 15-20 tədqiqatçı şirkətin xidmətlərindən istifadə edib. Belə dəyərli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Siz isə daim yenilənən xəbərlərimizi Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Həmçinin qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı xidmətinizdədir. Xəbərlərin növbəti buraxılışı isə saat 17-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.